Hə, Ölkənin yəsidir bu. Nə bilim, nə olub? Nə olub da? Qalmışam gülüyü da. Yavaş bir dəyəm. Gəl görək, nə olub? Nə baş verir içərdə? İçərdə nə baş verir? Kuratora deyirsən ki, şikayət edirsən. O Şirvanı sən kuratorusan, deyir ki, ged məhkəməyə deyir. O deyirəm, mən ölümcül acıdıq asın keçirmək istəyirəm, siz gülüncə qoymuşsun məndə. O belə şey olar, ha? Sədaqət Qəhrəmanova var mənim, obyektim alıb əlindən. Sədaqət Qəhrəmanova kimdir? Şirvan şəhidinə başlayacaqdır, xalqın qanını içən, kim olacaq? Millətə zülüm eləyən. Bəs nə oldu, burada gəldi, sizə nə deyirlər? Burada nə bilir, hamıya şablon sözlər deyirlər, baxan var ki, kim-kimlə şikayət eləyir, baxır ki, belə gülücdüdür, belə yiyyəsizdüdür, ölkədə öz başınalıqdır ki. Dayaq siz nə dediniz onlar? Kimə dedim, gedirəm aclıq aksiyası keçirəcəm, özümü öldürəcəm, nə qarım ki? Ölümdən, özü öldürmədən başqa çarəsi yoxdur. Yəsizliyi baş alıb gedir, belə şey olar. Heç kəs qulaq asmır şikayətə. Bax, yəni burada prezident aparatında sizə nə dedilər? Dedilər ki, get nə istəyir? Dedim nənəm dayı, sən də ki, onlardan betər olmuşsan. Gəs onlardan bir işdir, sən sən. Kimdən görüşdün? Ha? Kimdən görüşdün? Nəsən ki, heç kəsdən. Kimdən görüşmək olar ki, dörd divar arası raşotkadır. Nə görüş? Telefonla danışdım, Vəfadar müəllimlə. Fuad Ələsgərovla da sizdən gələdim, dedilər qəbul günüdür. Beləncə də məhkəmələrdə girinc qoymayın, obyektim əlimdən alıb. Qalmışam girinc. Hara yazırsan xeyri yoxdur. Prokuror deyir ki, sədaqət nazir kimi adamdır, mən onun qərarına cinayət işi aça bilmərəm. Nətər yəni ki, kimdir ki o? Ölkə prezidentidir bu. Yoxsa ölkə prezidentinə qarşı çıxan adamdır, cəmaati qaldırır prezidentə qarşı. Olmaz axı belə şey. Sədaqət Qəhrəmanova hal-hazırda harda? Ailə, qadın, uşaq problemləri üzrə şeydə işləyir, bilmirəm. İndi nə ilə məşğuldur, nə işlə məşğuldur, bunlar gününüz qoyurlar cəmaata, belə şey olar, belə özbaşınalıq olar. Mən prezidentə səslənirəm, son qoşunlar da belə şeylərə. Özünüzü təqdim edərdiniz? Əliyevizə Fəxrəddin oğlu, Şirvan şəhərində yaşayıram, mənim problemim həmişə danışmışam, demişəm də, prezidentə də müraciət eləmişəm, hamıya da müraciət eləmişəm, mənim problemlərimlə bağlı. Baxan yoxdur, Sədaqət Qəhrəmanov və onun əri mənim alıb şikayətlərimin qarşısını. Problemimiz nədir, qısa və əsas? Təzyiqlər elirlər mənə, qalmışam gülünc. Mənim obyektimi alıblar əlimdən, çörək seyxidir, prezidentin fərmanı o vaxt tikiliyib. Neçənci ildə? 2003-cü ildə, sonra onu alıblar əlimdən. Qaçqınlar, şəhid ailələri, onlar hamısı oradan dolanırdılar. Aldılar, saxtalaşdırdılar sənədləri. İndi də obyekti də alıblar öz əlimdən tikiliyib. Hələ mənə oturublar, pul da kəstiriblər öz adıma, o pulu da tapıb borc xərcləyib, borcun içində batıram, ödəmişəm. Təzədən MMC borc kəstiriblər, MMC-də ilə mən çıxmışam, indi 306-ın ikisi ilə məni ona cəlb elətdirirlər. Mən çıxmışam, MMC-də fəaliyyət göstərmir, nətər cəlb elətdirirsən ki mən? Yalancı şahid ifadələri var, şahidlər, yalancılar, hamısı adamın üzünə durur orada, şahid gəlir məhkəmədə icra məmuru. Gəlir, deyir ki, mən heç nə bilmirəm, şahid kimi gəlib. Hakim ona deyir ki, sən nə təyəsində bilmirsən, üç vərəqli ifadə vermirsən, sən istintaq idarəsindir. İstintaq idarəsinin, Ədliyyə Nazirliyinin istintaq idarəsi var, onların fırıldağı damlısı. Sonra icra məmurlardır. İcra məmurunun rəisi deyir ki, Sədaqət Qəhrəmanov başım bir dənə belə eləsə, mənim mələdir. Onların toruna salın, mənə girinc qoyub. Belə yüyəsizlikdir, öz başınalıqdır, belə şey olar. Haqqında danışdınız xanım kimdir? Ailə, qadın, uşaqları problemləri üzrə komitədə sədrin müavinidir. Girinc qoyublar cəmaatı. Əri də ki, xəstə düşüb küçələrə ancaq girinc qoyub cəmaatı. Onu ona verir, bunu buna. Məndən ötürü nə qədər adamlar şikayətlər eləyiblər. O cəmaatı qaldırırlar ayağa da. Belə şey olar. Belə yiyəsizlik olar. Problemimizlə bağlı kimə müraciət etmişsiniz? Ayda kimi eləməmişəm. Kimə? Sayın zəhmət olmasa, müraciət etmişsiniz orqanlarına. Prezidentə, Mehriban xanıma, Leylaya, sonra Fuad Ələsgərovadır. Nə bilim, Milli Məclisin bütün deputatlarınadır, bütün səfirliklərədir, nə bilim, bütün burada oturan otaqlarda oturanların hamısına da, bütün qurumlara da, bu Baseynadan zaten başqa hər yerə. Rəsmi müraciət olunub? Rəsmi, mindən də məktubu var. Eyni, məhkəmə nəmlərlə biz müdaxilə eləmirik, nə beləncə. Yalandan eyni şablon sözlər. Hal-hazırda prezident aparatına müraciət etdiniz, kimi görüşdünüz, nə deyildiniz? Vəfadar müəllim var, kurator deydim, o da dedi ki, mən niyə sənə yoxdur, özüm bilərsən, dedim, mən gedirəm onda ölümcül acıdıq aksiyası keçirtmə, dedi, özüm bilərsən, ged istəyirsən, özü öldür. Yəni, konkret o, deyək, ged özünü öldür, amma biz... Deyir, deyəndə belə çıxı da, yəni ki, mən niyə deyirdi, o işlər. Dedim, siz kuratorsunuz da, mən indi gedirəm. Bax, prezidenti də yazdım, qol çəkdim, qoydum ki, mən gedirəm ölənə kimi acıdıq aksiyası keçirtdirəcəm. Vəssalam. Bütün işləri siyasiləşdirirlər. Düşüb, bu adam düşüb,
Başım çıxmır, nədən ötürü? Milyardı, milyonu var, 10-15 mindən ötürü cəmatın evini yıxmaq istəyir. İstəyir ki, cəmat qalsın hökumətə qarşı, dövlətə qarşı. Bu adamın cəmatı qaldırır ayağa. Bu damət var, bu geyin əri. Nə bilim, onun qardaşı nağıdır. 70 yaşı var laboratoriya müdürü işləyir, düşüb küçələrə. Cəmatı qaldırırlar prezidentə qarşı, nə ölkəyə qarşı. Belə şey olmaz, axı, yiyəsizlikdir, baxan da yoxdur. Gələk, baxılsın bu işlərə, bir baxılmasa nə tər olacaq? Çıxış yolunu nədə görürsünüz? Kimə və hara müraciət etməlisiniz? Çıxış yolu. Yəni son çıxış yolu. Son çıxış yolu burada belədir ki, ölkədə qaçmaq lazımdır. O çıxış yola da zapret qoyublar, stop qoyublar. Çıxış yolu var. Çıxış yolu heç nə. Çıxış yolu yoxdur. Çünki prezidentə səs getmir. Prezidentə səs gedib çatmır. Bəlkə də çoxdur xəbəri var. Acı mənə elə gəlir ki, çatmır. Çatsa da elə şey olmazdı. Bu Sədaqət Qəhrəmanova at oynadır. Bilirsən nələrdir? Xalqı qaldırır prezidentə qarşı. Nə bilim, bilmirəm bu birinci xanımdır, ən yekə xanımdır, nə xanımdır ki bu? Cəmaati prezidentə qarşı qaldırır. Elə şey olar. Onlar iş görməsinə, cəmaati qaldırmaq istəyirlər. Bunlar cəmaatin başından basırlar. Ha, belə şey, dövlətçiliyə qarşı çıxırlar bunlar hamısı. Ziya, bu zaxta kimi müraciət eləmədiyiniz hansı orqan qalıbdır? Ümumiyyətlə, sayında bir dənə doları, çünki canlı yayında... Müraciət eləməliyim, bu basın azad qalıb, bu ağac dibləri qalıb. Mən hər yerə müraciət eləmişəm, deyirəm, nəyə sayacam ki, Elmira xanıma müraciət eləmişəm. Mən Sovetin qalqlarının hamısına müraciət eləmişəm. Bunlar Sovetlər qalıblar, cəmat Sovet ideologiyasına yaşayırlar, cəmatı kömək eləmək istəmirlər. Yol dağıtmırlar ki, gənclər gəlsin, prezidentin ətrafında birləşsin, kömək eləsin. Bu Sovetin qalqları geçsin, oynadır, bəsdir də, da. 80 yaşında gəlib oturub orada, bu yatmaqdan başqa nə biləcək ki? Cəmatə nə kömək eləyəcək ki bu? Məsələ budur, bu çıxış yolu ölümdür. Gələk özümüzü öldürək, ona da imkan vermirlər. Mən də xaricdat da eləmirəm, mən gəlmişəm bura ki, getdim də, da, gedirəm. Gedirəm, sonuncu müraciətimi elədim, gedirəm mən özümü öldürməyə, nə bilim, gedim aclıq çəkdirəcəm ölənə kimi. Belə şey olar, şərəfsiz yaşamağı mən rədd eləyirəm. Nədir, kimsən sən gəlin mənim haqqımı tartalayırsan ki? Mən şərəfsiz qabağında əyilməmişəm, əylən də deyirəm. Mən tüpürüm belə yaşayışa. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.